Ötən gün Minsk havalimanında saxlanılan Royal Musayev gecə saatlarında sərbəst buraxılıb. Bu barədə açıqlama verən Royal Musayev dünən gecə onun saxlanılması ilə bağlı xəbər portalımızda yayımlanan xəbərdən sonra gələn zənglər əsasında buraxıldığını bildirib. Xatırladaq ki, ötən gün Tbilisi-Minsk reysi ilə Belarusiyaya yola düşən Qardabani rayonunun Axtəhlə kənd sakini Royal Musayev Minsk havalimanında heç bir səbəb göstərilmədən aç susuz 14 saatdan artıq saxlanılmışdı.